Dünyanın nizamı, səfi pozuldu. Köhnə qanunlara gülməyim gəlir. Belə bir ömürdən cana yığıldım. Bir payız axşamı ölməyim gəlir. Adəm övladıyam, adamam bəlkə. Deyirlər güya ki Həvva yarımdır. Cəhənnəm deyilən həman bu ölkə. Əzrail dostlarım, qonşularımdır. Deyirlər aldanma şeytan sözünə. Səbrini toplayıb qalsan yaxşıdır. Görəndə ki günəş gülmür üzümə, bir payız axşamı ölsəm yaxşıdır. Dünya dağılmaz ki solsa bir yarpaq, kiməsə bir sərin yel gətirəcək. Qəm yemə, çürüyüb olacaq torpaq, üstündə ətirli gül bitirəcək. Bəlkə də bir loğman bu gülü dərib, sağalda biləcək neçə yaranı. Ya da ki bir oğlan bu gülü üzüb, könlünü alacaq küsən yarının. Yar verən bu güllə qız öynəcək, sinəsi üstündə saxlayacaqdı. Vaxtında qiyməti olmayıb deyə, həmən gül dil açıb ağlayacaqdı. Vaxtında qiyməti olmayıb deyə, həmən gül dil açıb ağlayacaqdı.